Azərbaycan yalnız müharibə etmədi, həmçinin bütün dünyaya humanitar qaydalarla necə müharibə aparırlar, bax bunu göstərdi. Bu fikirləri günə sonra özəl açıqlamasında Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı keçmiş səfiri Matthew Braza deyib. Azerbaijan's victory on November 8th, 2020. Azərbaycanın 2020-ci il noyabrın 8-də qələbəsi 2-ci Qarabağ müharibəsinin hərbi fazasının sonlanması ilə nəticələndi. Bununla Azərbaycanın hərbi qələbəsinin əsası qoyuldu və çox yaxında bağlanılacaq münaqişənin birdəfəlik sonlanmasına gətirib çıxaracaq sülh sazişi üçün yol açıldı. Sülhdə Prezident İlham Əliyev çox qərarlıdır. Liderlər sülh sazişi ilə bağlı hüquqi və siyasi problemləri aradan qaldırmağa çalışırlar. Şanın geri qaytarılması cürətkar və cəsarətli. Eləcə də hərbi fazanın hərbi əməliyyatı olaraq yadda qalacaq. Ancaq bu, həm də dünyaya göstərdi ki, İlham Əliyev insanlığı qoruyur. Çünki o bilirdi ki, Xankəndidə insanlar var və xəbərdarlıq etmişdi ki, ordu ora girə bilər. Amma bu, bir çox əskərin və mülki əhalinin ölümü ilə nəticələnə bilər. Məhz bu an İlham Əliyev insanlığa verdiyi qiyməti, eləcə də strateji dəhasını nümayiş etdirdiyi an oldu. Elə həmin vaxtdan Azərbaycan humanistliyini davam etdirdi. Azərbaycan bölgədəki ermənilər üçün şərait yaratdı. Onlara humanitar yardım göstərdi, enerji ilə təmin etdi. Ermənilərin təxliyə olunması üçün onlara xeyli vaxt verdi. Bütün bunların hamısı 8 noyabr tarixində baş verənlərə görə oldu. Bu, müasir Azərbaycanın ən möhtəşəm qələbələrindən biri oldu. Qalib Azərbaycan sadəcə hərbi düşməninin məğlub etməsi ilə yadda qalmadı. O, həm də ölkənin ərazi bütövlüyünü bərpa etməsi ilə, doğma yurdlarından didərgin düşmüş məcburi köçkünlərin evlərinə geri qayıtması ilə yadda qaldı. Ümid edirəm ki, azərbaycanlılar və ermənilər arasında sabit, uzunmüddətli sülh yaranacaq.